Çəhərgah əfsanəsi. Qədim zamanlarda bir alim vardı. O əməlləri ilə xalqın sevimlisi olmağı bacarmışdı. Onun sorağı hökmdara da çatır. Hökmdar alimi saraya çağırdırır və yanında qalmağı təklif edir. Alim düşünmək üçün biraz möhlət istəyir. Hökmdarın verdiyi 3 günlük möhlət bitdikdə razı olmadığını bildirir. O deyir ki, saray üçün dərin, dərrakəli adam lazımdır. Mən elə adam deyiləm. Alim yenidən xalqın arasına qayıdır. Onlar üçün çalışmaq istəyir. Şah isə onun cavabını dikbaşlıq hesab edir. Şah qəbul edə bilmir ki, kimsə onun sarayında yaşamağı arzu edə bilməsin. Şahın fikrincə bu nankorluqdur. Hökmdar vəzir çağırdırıb məsləhət istəyir. O isə deyir ki, alimin cahilliyini sübut edib xalqın gözündən salmaq lazımdır. Şah 40 gün möhlət verir ki, vəzir alimi çıxılmaz vəziyyətə salan suallar hazırlasın. 40 gün sonra hökmdar adamları meydana toplayır. Alimi də çağırdırır. Hökmdar alimə deyir, sən öz əllaməliyinlə xalqı aldadırsan. Sən heç də alim deyilsən. Sənə vəzirim suallar hazırlayıb. Sən bu suallara cavab versən, alimliyini sübut etmiş olacaqsan. Alim hazır olduğunu deyib sualları istəyir. Vəzir suallara başlayır. Ulu dağın başından buraxılmış bir qoz Zümzümə bulağına qədər neçə dəfə fırlanır. Alim deyir ki, bu asan sualdır. Ulu dağdan Zümzümə bulağına qədər olan yolun nə qədər olduğunu, dağın nə qədər mail olmasını, bir də qozun həcmini desinlər, o da cavab versin. Cəmaat onu alqışlayır. Hökmdar və vəzir biabır olacaqlarını görüb başqa suallar vermirlər. Alim evinə yollanır, amma hökmdarın bu heyfi onda qoymayacağını bildikləri üçün alimi başqa bir ölkəyə gedən kərvana qoşurlar. Kərvandakı hər dəvənin boynunda zınqrov var idi. Alim kərvan başçısına bildirir ki, əgər təklifini yerinə yetirsə, onlarla səfərə çıxmağa hazırdır. Kərvan başçısı razılaşır, amma təklifi soruşur. Alim xahiş edir ki, dəvələrin boynundakı zınqrovlarının yerini dəyişməyə icazə versin. Kərvan başçısı razı olduğunu bildirir, ancaq səbəbini öyrənmək istəyir. Alim deyir, mən zınqrovların səsindən ecazkar musiqi yaradacağım. Bu bizi ölümdən qurtaracaq. Alim zınqrovları dəvələrin boynundan elə asır ki, dəvə hər addım atanda sanki mizrab bir neçə telə dəyir. Zınqrovlar səsləndikcə onlardan yaranan musiqi dalğa-dalğa ətrafa yayılır. Hamı alimin bu məharətinə heyran qalır. Gecə vaxtı quşlar bu səsdən vəcdə gəlib karvanın üstü ilə uçurlar. Ağacların yarpaqları da rəqs edir. Axşamdan bükülən güllər yenidən ləçəklənib ətir saçır. Hökmdar saraya çatanda əmr verir ki, alimi onun hüzuruna gətirsinlər. Amma alimi heç yerdə tapa bilmirlər. Hökmdar bir bölük atlını karvanın dalınca göndərir. Atlılar karvana yetişəndə gözəl musiqi səsi eşidirlər və bihuş olurlar. Dəvələrin yerişi ilə zınqrovlardan çıxan musiqi sədaları alimi aparmağa gələn atlıları karvana yaxınlaşmağa qoymur. Əsir aparmağa gələnlərin özləri alimin yaratdığına əsir düşürlər. Birdən atlılar elə bir yuxudan oyanıb görürlər ki, artıq başqa ölkənin ərazisindədirlər. Alimin geri qaytarılmasının artıq müşkül bir iş olduğunu görən dəstə əliboş geri qayıdır.